Bu məktəbin bir sinifinin bütün şagirdləri tələbə adını qazanıb. İki məzunu isə Əbil Şəfiyev və Cavid Zeynallı Respublikada ən yüksək nəticəni göstəriblər. Ümumi qəbul faizi isə 91%-dir. Söhbət Sumqayıt şəhər 11 nömrəli tam orta məktəbdən gedir. Mən Şəfiyev Əbil 697.1 bayğaraq Respublika birincisi olmuşam və Bakı Ənliyyət Məktəbinin Kimya Mühəndisi Fakültəsinə daxil olmuşam. Bu qurumu 11 nömrəli tam orta məktəbə borcluyam. Mən Zeynal Cavid 669.6 bal yığaraq Bakı Ənliyyət Məktəbinin Kimya Mühəndisi hissəsinə qəbul olmuşam. Mən bunu bütün məktəbimizin müəllim heyətinə, sinif rəhbərim Əzizə müəlliməyə və məktəbimizin direktoru İlahə müəlliməyə borcluyam. Mən Ülker Abdullayeva, Türkiyənin 5 ən nüfuzlu universitetlərindən olan Cərrahpaşa, Hacettepe, Ankara, İstanbul Texnik və Bahçeşehir universitetlərindən tibb sahələri üzrə qəbul almışam. Bu universitetlər arasında təhsili 100% İngilisində olan Ankara universitetini seçdim. Gələcək üçün ən böyük hədəfim universitetimdə yüksək nəticə göstərib öz vətənimə xidmət göstərməkdir. 682.3 bal toplayaraq UFAZ-ın kompüter elmlərinə daxil olmuşam. Bununla 11 nömrəli tam orta məktəbinin bütün müəllimlərinə, xüsusilə də İlahə müəlliməyə təşəkkürlərimi bildirmək istəyirəm və fəxr edirəm ki, 11 nömrəli məktəbinin məzunu olmuşam. 11 nömrəli tam orta məktəbi bu il 111 məzun bitirib. Onlardan 93-ü ali məktəblərə sənəd verib. 85 məzun isə tələbə adını qazanıb. 31 abituriyent 500-700 arası bal toplayıb. 2020-2021 təhsil ilində sinifim 11A1 sinifi ali məktəblərə qəbul imtahanında 100% nəticə göstərərək 28 şagirddən 28-i də ali məktəblərə qəbul olaraq böyük uğur əldə etmişdir və bu uğura görə sinifimin bütün şagirdlərini 28 nəfəri ürəkdən təbrik edirəm. İl boyda məktəbin uğurları bol olub. Belə ki, məktəbin şagirdləri, sabahın alimləri, 10-cu Respublika, Ulu Öndər Heydər Əliyevin 98-ci il dönümü münasibəti ilə ən yaxşı təqdimat, İNTOK Global Beynəlxalq Elm Layihələri, 4-cü Grant, Rusiya İnformasiya Mərkəzində Nizami Gəncəvi və Puşkinin əsərlərinə daim rəsim müsabiqələrində 5-ci Beynəlxalq Skret Kreativ Proqramlaşdırma Olimpiyadasında qalib olublar. 21 nömrəli məktəb bu ilki nəticələrinə görə Sumqayıtda 4-cü pillədə qərarlaşıb. Məktəbin bir şagirdi Fuad Quliyev 3-cü ixtisas qrupu üzrə Respublikada ən yüksək balı toplayıb. 643.5 balla Azərbaycan Dillər Universitetinin Dil və Ədəbiyyat Müəllimliyi İngilis Dili üzrə fakültəsinə qəbul olmuşam. Və bu uğurumun və mən fəxr edirəm ki, 21 nömrəli məktəbin məzunu olmuşam və bu uğuruma görə məktəb rəhbərliyimizə və həmçinin müəllimlərimə öz təşəkkürümü bildirirəm. 671.5 balla hədəfim olan Bakı Ali Neft Məktəbinin proseslərin avtomatlaşdırılma mühəndisi tədris ingilis dilində ixtisasına qəbul olmuşam. Bu uğuru əldə etməyimdə əməyi olan müəllimlərimə, valideynlərimə sonsuz təşəkkürlərimi bildirirəm. Bunu məktəbimizin uğuru ilə bərabər həmçinin də şəhərimizin uğuru hesab edirəm. 50 yaşını qeyd edən məktəbin 10 şagirdi 600-dən yuxarı bal toplayıb. 10 nəfər 600 baldan yuxarı bal toplamışdır. Bu da şəhər üzrə yeni tipli məktəblərimizdə, yəni gimnaziya, TTL və istidaddan sonra 4-cü ildə qərarlaşdırmışdır. Həmişə uğurlarımız bol olmuşdur. Bu il 680 bal toplayaraq 3-cü qruplar üzrə Respublikada 1-ci yer tutmuşdur bizim şagirdimiz. Bu il bizim 90 nəfər məzunumuz olmuşdur. Onlardan 4 nəfəri Polşuya, ikisi Türkiyəyə, biri Moskva universitetlərindən qəbul olmuşdur. Qalın 80 nəfərimiz Dövlət İmtahan Mərkəzi tərəfindən aparılan imtahanlara qoşulmuş. Onlardan 72 nəfəri ali məktəblərə qəbul olmuş. Bu da qəbul olunanların 90%-ni təşkil edir. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.